Assalomu alaykum, hurmatli o'quvchilar, xayrli kunlar. Yozuvchi Yasinjon Sodiqcho'g'lonning Bahodir nomi nomli romanining davomiga quloq solasizlar. Teraklar potla tashlab, o'rik, badamlar chechaklab, gul qiyoqlar bix surib, Noruz bayramining yiqilishib qolganligidan shapib yaratdi. Toshkent shahri allaqachon bayram tusiga kirgan, kirib bo'lgan edi. Uy hoyla aramlarını tazlap, kömgen üzüm təklərini içib, barangı elibla, hoylalardaki güllük bağıstılarını pərvişləb ülgürgən şəhər ağalısı, koçu doxmuşudaki məscid aldıdaki seynalağa sarğaylı elən göçlərini bağlap, köl boyu, bulaq beşi, beydiliklərgə, bağlağa, daş qazallarını esib, noruz işi pışırışqa təyərli qılıb atdı. Əlbəttə bu təyərliklərini addi şəhər ahalısı yurt məhəllə boyucu birləşib qılsa, sodigərlə, bay törlə, qəsirlərinin aldıda, bağlarda xizmətlərlərini corub, öz aldıqa qılıb atatdı. Darvazla darbağlaş bilən avarı idi. Seyrikçilə, sihirgərlə, məddah vaizla, allı qaçan koçərəsləri çıxıb ilişqan idi. Yigitlər Noruz bayramıda ötküzüldüğən bəygə, oğlaq tartışış üçün tallığan atlarını yuyub taraş, iğər cabdıqlarına qonğıraq, moncaq, rəngdar pöpük qatarlıq bizəklərin esiş bilən aldıraş idi. Qız cüvanla bolsa, bayramlıq giyimlərini təyərləş hələkçilik idi. Umumən, qışlıq uyğusudun allı qaçan uyğunub bolğan Taşkənd şəhri bahar tüsüqə kirib bolğan idi. Ordudan çıxıb qəsrgə ketib ağan Muhammed Hüseyin Mirzinin vücudunu Noruz peyzdinmə ötə bir xuşallıq çırmı bağan idi. Şu dəqiqədə onun gözgə koçə rəstlədiki həmmi nərsə başqıçı yıqımlıq güzəl görünətdi. Bağlada öyrük, badam, alma amud dərəxləri əmdələ çiçəkləşki başlıqan bolsa, onun köngül güzarlıqıdaki söyüqü gülləri bərq qurub eçilib rəngdar tüskü kirgən idi. Özünü at üstədə əməz, bulutla üstədə ləyləb gitib ağandaq siz etdi. Bu, düşüm əməzdür, ə? O, arqısının əlişib gelib atqan nöqərlərə gözünün qoyruqı da qarab qoyub, məğzini asta çimdab baxdı. Ə, düşüm əməzgən. Onun astadaki nəsillik türkmən ayğırı cəzibilik yorğılaydı. Şu tapda onun qəsirgə tezirək yetib verib, Anısıqa vücudunu lərzgisi ilib atqan xoş xəbərini yetküzgüsü bolsun, əmma atqa qamçısı ilişqa, ya ki atını ötkünün ökçisi bilən bıqındaşqa rayi bağmıdır. Bu xəbərini anam anısı xoşallıqda neyim bob gedərə? Elim o ol büzürk varımını köp tək qazaqlıb ettim. Öyge kilinə kiriş, nəvr görüş arzusu da yürük sək bar bob gedgən idi. Səvrinin teki altın degen şu boz gerek. Xudayım, ahir muradımı yetküz bağım boldi. Məliki Xubnigarxinin bu xəbərini anlıqan mıdı? O mu allı qaçan anlaq boldi haqqıcan? Arlıqımız şunca yakin o. Dekin didarlaşmağımızı xeyli boldi. Qanda qıraq duru dekin. O mu mən bilən görüşki aldıravatqan da haqqıcan? Muhammed Hüseyin Mirza xuddi körələydiğəndək arxısıqı burulub, hərəm tərəbki boyundab qarıdı də, arxısının kilvatqan növqərlərindən fıxıldab kilvatqınını görüb, vəllə də qızardı. Hərəmnin tamları iqi ezəm qilin. Sundaqlı qarısla məlikəmini körəlməydilə sərəmir. Dedi, onun yandışıb digidək kilvatqan növqər beşi çaq-çaq qılıb. Ən yaxsı məlikini hazırcı köngül gözləri bilən gözlə. Muhammed Hüseyin Mirza pıxıldab gülüb etdi. Əcəb səz gürdəsən, bir qarablı adamın köngüldükini bilib alalıysın. Təsmi deyəməsə, közləri həmin aşkarlab qoyubasısa. Şu tapda toy mərikilərinin bugünlü ötküzüsünü arzu qılıb atqalıqlarının bilmən. Başqın nökərləmi düşmü düşdən çaxçaq qılışqı başladı. Muhammed Hüseyin Mirza nökərlərinin çaxçaqlarına cavab qaytdırmadı. Vücudunu tatlıq bir xiyal qıdıqla etdi. Xiyal kəptiri hərəmgə Məlikə Xubnigar xinimnin peşiqi uçub gətgən idi. Şundaq,
Muhammed Hüseyin Mirzinin 2-3 yıldan beri Melike Xubnigar xanımı köyüb yürgünüdün, fakat muşun ökerlerle haberdar idi. Sultan Mahmud Xan bilen kiçkidin odaş ağını bulup billi oynap çoğun Melike Xubnigar xanımını Xudda Xanzadigi oxşasla öz hemşirisi de köretti. Xanlıq mədrisidim o billi sabaq ağan idi. Kiyince yeşinin çoğun yeşiği əgişib, Melikini haramdan sırtı çıkarmaz boldi. Ula ilgirki de kündü emez, oydu mu körselmeyliğen boldi. Fakat orada da bire bire ötküzüldüğün emir beglerinin balı vakıları iştirak kıladığın ziyafetlerdi ile uçur şalaydı. Sultan Yunus Khan kaza kılgandın kin, bulup mu dadısının ornağı xallıq tahtıya çıkan Sultan Mahmud Khan bir kısım emirlerinin küşkürtüşü bilen, bu Yanqulu Bahadır Qatarlıq peşkadem emirlerini katlı kılıp, Əştəh qəl-əsidiki Əndican ləşkərlərini qırğın qılğandın kin, Xaniş İsan Dövlətxini bilən Şahbegim yamallab Əndicanğa köğlü Ömər Şeyh Mirzinin qeşiği kətdi. Məliki Xubnigar xinim o, analırıqı əgişib Əndicanğı keçişki məcbur boğan idi. Bu çağda Məlikigi Allah açan aşıq bub qalğan Muhammed Hüseyin Mirza dərdini işçigi yutub, cüdalıq azabıqı bərdaşlıq verişki məcbur boğdu. Sultan Mahmud Khan bilen Ömer Şeyh Mirzinin arası buzulgan boğaşka, Andijan bilen Taşkent arlığı da hükümet alaqısı toxtağan idi. Sonrasında onun Andijan'ı berişka, şık otu yürükünü köydürgen mehbubunu körüp gelişke, hiç kandak bahanı sebebi yok dedi. Muhammed Hüseyin Mirza orada işlerine özünü urup, köyük azabını yengilletişki mecbur boldi. Sultan Mahmud Khan bilen Ömer Şeyh Mirzini yaraştırış için görsetken tırışçanlıqları mı bir karı kepti. Melikege köngül sırını ızhar kılıp xat yazısı keletti. Lekin petin almaydı. Ahır işki xaniş, oğlu Sultan Mahmud Khan'ın günahidin ötüp Taşkentke kaytıp geldi. Elbette Melike Xubnigar xanım mı onaları bilen birlik egen idi. Orada emri salahiyeti bilen Xan alalarının istihbarlıq çıkan Muhammed Hüseyin Mirzinin yürüki tüpülde etdi. Közünü Melikiden üzülmeyle kalan idi. Hanı yıkıp tursan o, ehval sorab koyayım mı demek? Muhammed Hüseyin Mirza nemedep cevap verişini bilenmeyi dudukladı. Geldiğini hiç kızırıp getdi. Hem şok, hem uçuk sözlük Melike, Muhammed Hüseyin Mirza bilen kiçkidin billi çoğun boğaşkı mı, ya ki onu inisinin dostu da bilgeşkı mı, senle etdi. Beni tonuyamaya kaldın mı, ya ki tartıncak bub kettin mı? Bir neçil yıl işçide boyun üsüp tövgüdek bub getibdi bu mısa? Hem de Andijan'ı ketmeydi Allah Melike. Onun tulumdan tokmak çıkkandak soruğun sualıdan Melike vılıqlap gülüb etdi. Vay vay, içimle pişirip sılılmay, burunku da senle vere. Dedi Melike külküsünü toxtutup. Her kancı bozum ayandın gelip mayandın ketmez mi? Digine, beni seyğindin mi? Muhammed Hüseyin Mirzinin yürük silip getdi. Özüge medet berip durup cevap verdi. Seyğinmaydıgan o taşmetti bu yürek. Ben mi seyğindim? Seni mi, dostlarımını mı, Taşkent'ni mi sığındım? Hem de anam Andijan'ı kessin mi, ben ketmeyim. Şu tapta o Melike bilen uzakraq sözleşini tolumu arzu kıladdı. Bırak çoğunlarının salam şahatları ahırlaşıp, xanışla məbbiği çıkışkan idi. Muhammed Hüseyin Mirza şehirge kırgıca Melike çıkan məbbiden ayrılmaymandı. Şunadın kin ular ayrı birer kettim ötküzüldüğün orta ziyafetlerde uçuruşup durdu. Melike deyinini kılıp, anıları bilen Andijan'a kayıtmay, Taşkent'te turup kaldı. Muhammed Hüseyin Mirza'a Melike bilen pat-pat uçuruşup duruş, tolumu təs idi. Tasadipi uçuruşup kalğanda, hali iraq yedi paranlışıqı pürsat izdeydi. Ama onda kılış mümkün emas idi. Kinezekleri Melike'den bir kademini erketmeydi. Onun yürükedeki işgüldü barğan sırı küçüyüp ketken idi. Yoşurun köyük azabığı çıdımağa Muhammed Hüseyin Mirza ahir mektup arqılıq Melike'ye yürek sırlarını aşkarılıdı hem de Melike'den mu kütkünüden artıq cevabı erişdi.
Şunundan beri ular pat-pat bir-birige mektup çıkartıp durduğun boldı. Bugün orduğa vaxtçıraq çıkan Sultan Mahmud Khan emirlerinin salamını kubul kılıp boğan deyken Muhammed Hüseyin Mirz'dan başka emirlerinin kaytışıga icazet verdi. Dostluq, buradarçilik degen moşındaq bolamdı o adışın. Dedi Sultan Mahmud Khan rencigen kıyafetti. Kandıq deysen. Muhammed Hüseyin Mirza Sultan Mahmud Khan'ın közüge karıdı. Özden kandak sevelik ötkellikini bilenmeyi hoduqdi. Seni yakın dostumda bilip tam uşkem gitse sır göçürmek etti mi? Bırak sen bozsan onda kıl almadın. Bilemsen, bu digen dostluk akidesiye kılap. Khan'ın cevabını anlap Muhammed Hüseyin Mirza'nın könlü cayığı düştü. Senden sır yoşurğunum yok. Her kandak sırımını bir huda, bir sen bilesen. Sultan Mahmud Khan dostunun közüge tikilip karıdı. Rastılı menden eş kandak sırını yoşurmadan mı? Olaylık, aşıklık digendek. Khan'ın meksidini çüşenge Muhammed Hüseyin Mirza onaysızlanan halde külümsirdi. Bilip kap sende. Bilip kalmağın bozsam ne vakit yoşurmakçıda. Ahmaklığını qara. Muşundaq işini mi menden göçürəm sən? Konuların iğiz adam ahmak gildi o digin rast ikende. Muhammed Hüseyin Mirza onaysızlıqını külkisi arqılıq göçürüşkü tırıştı. Ha, Xubnigar xinimga elçi gelmegen bolsa, Xaniş İsan Dövlət xinim kızı bilen Muhammed Hüseyin Mirza'nın otursudaki konunun sırlarından xəbərsiz qalğan bolatdı. Xeylidin beri Muhammed Hüseyin Mirza'nı kuyoğul kılıb iliş kıyaldı yürgen Xaniş İsan Dövlət xinim bilen Xaniş Şahbegim Məlike Xubnigar xinimnin konul sırını bilgendin ki, tünügin akşam dərhal Sultan Mahmud Khan'ı çakırtıp bu əhvaldan xəbərdar kılgan ve Məlike Xubnigar xinim bilen Muhammed Hüseyin Mirza'nın toyini dərhal kılıb iliş kararı gelişken idi. Boldi, bugündün başlap ordişlerine başqatırmısan mı buludu? Dərhal toy hazırlığı kırışkın. Dedi Sultan Mahmud Khan keskinlik bilen. Toyunu Noruz bayramı günü kılsa kandak deysen. Ülgür eləmiz mi? Ülgürmeydiğen nemesi bar. Şehir xuddu sinan toyunu tayarlı kılgan dek güzellişip getdi. Sen özünle tayarlıqını kılay ve. Toyluğu hazırlayman da peşem tartıp mı yürme. Toyluğunu özüm tayarlap vermem. Vaxtı gelgen de iyicimini yötkep kessanlı boldi. Tova, bu işin altın özüki. Yaqut göz koyğan dek, kamlaşkını ne? Neymiş ki bu işini burunarak oylumğan bolğa ettin? Emisime yanay. Neye kaldıraysan? Anamı haber versin gerek de. Çoğunlarının özgü düşlük kaydısı buludu. Bağın, anamı menden salam etkin. Şu tapta Khan bilen hoşlaşıp ordadan çıkan Muhammed Hüseyin Mirza anısı Oycamal Ağcı'a hoş haber yetkizişi için aldırak gitip arattı. Bu yılki Noruz bayramı Taşkent şehrinde baş kızıp gitti. Sultan Mahmud Khan şehirdeki barlıq mahallelerine mescit aldılarına toy kazını astırıp bu da 7 gün gece polo dümlep, şorp silip bütkül şehir halkıge toy işi berişki perman düşürgen idi. Günün peşinden kıyılganda Muhammed Hüseyin Mirza bilen Melike Xubnigar xinimnin toyini tamaşqılış çıkan şehir ahalisi Ordu dervasıdan Mirza Qasırgıcı boğan yol yakısı da səp tartıp turuşkan idi. Ordu dervasıdan oldu bilen Muhammed Hüseyin Mirza, inisi Seyyid Muhammed Mirza bilen 40 nöper otluq nökürünün hemrahlığı da Melike Xubnigar xinimni yötkep çıkıp geldi. Onun arkasından rengdar pöpük, ipek lentila bilen bezelgen həşəmətlik məbile qonqıraqlarını cırınlatqınca Oycamal Ağcı'a həmdəmdi bulup, kelin yötkəşki kəgən Ağcı ayımlarını ilib çıxıb geldi. Üstü uçuq məbide oldırışqan Nağrı Sunaycıla, Şadi yanıgı çalğınca əmminin aldıda meyanışqan bulup, tamaşçılarının diqqidini cəlib qılatdı. Qeyri buvay mumayla ta bu kəmgicə Taşkent şəhridə bundaq əşəmətlik toyunu görüb baxmıqallıqını ağız-ağızıq təkməyi sözləşsə, yaşla allıqandaq bir tatlıq armalla ilgidə toy yötkürgücülərə həvəs bilən qaraydı. Hə, Noruz bayramının xuşallıqı toy təntənəsi qeydilib, acayib həşəm peyda qılğan idi.
Мәликегә өйләнеп көрәганлык мәртәбәсенә эришкән Мөхәммәт Хөсәйн Мирза татлы хыяллар илкидә әлләйләнәтте. Егетләр аның белән Мәликенең бишидән тилла күмешләрне чашкы алып чачатты. Балалар еш нимгә кармай аны тербелиш өчен йөгерәйтте. Нагры сунайчыларның аркасыдан китеп алган бер топ егетләр бар авазы белән той нахсы тоулайтты. Нахсы садасы бүткел Ташкент асмынын каплаган иде. Тағдың чүті тағ әйіқ, судың чықты ой беліқ, нәдің чықты бұл айық, бір-бірге құп лайық. Әйран қалсын қалайық, сулар шақырып ақса, түгменнің норейданла, яр үшін өліп кәтсім, өзінің шорейданла. Меладия, 1994 жылы, Томуз. Яз құяшы, Ақсы шәһринең үстидә исапсыз көйдергече алтын нурларын чашкынча пакырап туратты. Тех ош вакты бугынага кармай һава тынчык иде. Шәһәр коргыны җайлашкан игез ярлыкның астыдан икеп үтәдгән Сәйхун дәрьясыга кәлкүн килишке башлаган булып, лайыклап мәвч урып икеп аткан кәлкүн сүенең шакырашларын корганның ичидә турып аңлыклы булатты. Әсірләдің бері Сәйхун дәрьясығы келген кәлкін сүйдің асыл болған чоңқұр ханлы Ақсы шәһри үшін тәбиғи хәндәкләрнің ролын ойнайды. Өмәр Шәйх Мирза бұл тәбиғи мұдапия хәндігіні көзді тұтып, пайтақтыны Әндіжандың Ақсы шәһріге көчіріп келгенден кейін, бұл ханланың сыртыдан яңа хәндәк болтып, қатмы-қат су жолы білән шәһәрні мұдапия тосқы ішіге алдырған еді. Шу сәбәптән Ақсы Пәрғаны вадысы да әң мустахкам шәһәр хисапланады. Бүген көнге төшсәмбә. Рамзанга 4. Зорлыкны яп булып уйқысы ичилеп кеткән Өмәр Шәйх Мирза бамдат вакытыгыча Куръан тилават кылмакчы булган булсымы, ойгакчылар яткызган Ақсы Султан Әхмәт Мирза белән кыйнанысы Султан Мәхмүд ханга мөнәсәбәтлек мәгълүматлар коллысыга кирип алып, диққатын йыга алмады. Bu məlumatla Bamdat namazıdı mı, namazdan kiyin şahnışınğı çıxıcı boğan orlıqdı mı, kallısıdın pəqatlı neyir kətmədi. Nerizlənin pərdiləri çüşürülüb, künnürü tosup qoyulğan, sarayının otdırsıdık taş görcəkki fontalladın, süp süzük su cırqırab çüşüb durğan bolsun, şahnışının işçi yen alatın çıxıydı. Ömər Şeyh Mirzının kəyibsiz torqını görüb və himigi çüşkən Әмір бәгілі кәдендірдің чыпылдап иқып тұрған тәрлерін сүртішкі мөпетін алмай, кірпідәк түгілі білішқан еді. Хош, деді Өмір Шейх Мирза әмірлерге тәкші бір қарып әткенден кейін. Бұ оның әмірлерге кеп қылышқа, яки мәлімас сұнышқы ижазет бәргені еді. Құдыреттілік панаққа ғымға мәлім болғай. Деді ішкағысы Шейх Мәзіт бәй қол бағылығынача бір қадам алдыға шығып. Түнігін іштардың кейін Ташкенттен яны ойғақсы келді. Султан Мәхмуд хан алилері, ағылыры Султан Әхмәт Мирз алилерден яны мәктіп тапшырып апты. Ол мәктіпнің мәзмондан қарағанда Султан Әхмәт Мирз алилері Пәрғаныға қарап ләшкәр татып келіп етіп дедек. Шейх Мәзд бәг гепіні тоқтытып, тәқті қапқыны түріп отырған Өмәр Шейх Мирзаға лаппыды бір қары келіп, яны бешіні төвен салды. Шу хаман сарайының ішіні чивен үшсі аңланғыдай сүрлік жымжыттық басты. Пәкәт фонтандың көлчәкі құйылып атқан суының шақырашларыла бұл тымтасылықны бұзып тұратты. Өмәр Шейх Мирзаның ендімей отырғынаны көрген Шейх Мәзд бәк Юркини мужиб турган өлүм вахимисини бесип туруп, яны эгиз ачты. Балким бу чакка Самарканд ташкарлары табайымызга якынлашып үлгүргөндү. Ташкент тарапынын ахвалы чо. Өзүнө тутуп алган халда хатыржамдык менен сорады Өмөр Шейх Мирза. Ишкагысынын маалыматын аңлап, ханны катты газаптанады, вакырып жакырайды деп тарас кылышып, Vücudunu vahime basqan əmirlə Ömər Şeyh Mirzının təmkin torqunu görüb yəngil tınışdı. Taşkentmə əhvaldan keçikkəndə bugün iftarğıcı məlumat ilişiniz mümkün. Bəlkim ayğaqçıla yeliqçə. Həmmələrgə məlum boğay canabı bəqlə.
dedi Ömer Şeyh Mirza Şeyh Məzd bəyinin kepini bölüb. Əhval anç yaxşı emas. Bundaq çağda çapar mən ayğaqçılarımız laypaslıq qılsa qat'i bolmaydı. Hər qaysı ləngər ötənlə yəngüşləydiğən atlan tək qılıb çapar mən ayğaqçılığa asallıq yaratıp əsin. Suslıq qılıqçılar ölümgə məhkum. Fərman bərdarımız əmirlə başlarını əgdi. Fərman, dedi Ömər Şeyx Mirza qəddini ruslab. Mərğılan, İsfərə əmirləri, ləşkər, ozuqdülüklərini təqləb, qələnin müdafiəsini küçəksin. Avam rəyyətini səpərvər qılıb, sepillanı müstəhkəmləsin. Əli Dostağayı, ləbbəy qıblı qahim. Çöçüb esini yıqqan Əli Dostağayı, qol bağlığını cən iki qədəm aldığı çıxdı. Sılı 500 atlıq ləşkər elib dərhal Əndicanğı yolğa çıxsılar. Baş üstüge. Əndicanğı bağın dinkin Qasım bəy Qavçının hər qandaq pərmanıqı şərsiz boyusun qayla. Xan yarlıq bilən kəgərliklərini pəş qılıb, kibir köstüştün, pərmanıqı sərkəs qılıştın, öz aldılırıqı pərman çürüştün saxlasılar. Əndicanının bir çimdim topisi, Şahzadı Baburunun bir dal moyi ziyan zəhmət uçuraydıqan bolsa, ən aval Qasım bəy Qavçın bilən sılıdın hesap alıman. Qaynanam İsan Dövlət xeynimi salamım niyət küsülə. Ömər Şeyx Mirza paytaxtını oxsığı köçürüb kəygəndin ki, Çon Xanzadısı Zəhirdin Muhammed Baburunu səltənət işlərgi pişqaç tursun dəb Əndicanının naib əmirlikəyə təyinləyən idi. Şu tapda o bir tərəfdən Əndicanının müdafiə işlərdən vayini isə bir tərəfdən oğludun ənsirəb qalğan idi. Pərman tapşırvağan əmirlə Şahnişindən bir-bir ləb ayrılışdı. Yalğız qalğan Ömər Şeyx Mirzının kallısını ətdiyəndən beri qızı diyətli xiyalla yəni çırmı valdı. Ağam bilən qeyninim rastlı itbaq düz işgənmədi. Ayğaqçılama yetkizgə məlumatlar rast bozsa, ola pat yıqında atım rastlımının bolmuş, Pərğanı vadısa teyiş qalıdı. Qeyninim Sultan Mehmet Xan bir nəç qedimli xəlbistin körənli, xuddu boğrusu tutqan tövgü qoxsas, xudunu bilməy, hər yan sıltın etib yürüydü. O hazır heç kimli nəzər gözür gəlmaydı. Əsiyadi ziminini kən əydişdi. Ətrafıdı xan sultanlarını özgə qaram qılışdı. Xoş, onu o yaş boğazqı əxilsizlik qıldım o dəyli. Əmma atı yolluq ağam bolmuş Sultan Əhməd Mirzıcı. Küçüşünü mü, küçüşünü mü biləli güçülgü ba, əri otdırsı adam o. Məndək öz qeyrin dişinin təvəlik eləşkər tatıb gelib, neymiki erişmək çıdı. Şocaqçı onun ağlıq hörmü diye, haqqallıq mərdi özü rayı qılıb gəldim o. Naid şu Taşkent bilən Şahruh yaqal əzim talışıb, arazlaşıb qaldıq o. Ahir qisabda, bözürk var pirimiz, Xoca Əbəydullah İşan həzrətlərindən salaq qılışı bilən Taşkentini Cənnət Makan Sultan Yunus Xan Aliyyələr qıbərgən bolduq. Şahruh yaqal əsin məndin tatlı vağın bilən aşı nainsa qeyninim Sultan Məhmud Xanlığı tatdırıb qoyub qara boldurdu. Yəni bunu az dəb ədvarlıq məlikisi qarı gözbəgimdən bir erişki məcbur boldu. Öz vaxtıda mərhum qeynatam Sultan Yunus Xan Aliyyələrinin qudu buluş təklifini qopallıq bilən rəd qılıb etməgən Qeynatılıq hörmütünü qılıb, qudulışını şərəb dəb bilgən bolsa, uruq tuqqancılığını əla bilib, Taşkentdən mihrini üzgən bolsa, bugünkü günlərdə abroyini, şəvkütünü bunç yoxdub qoymas idi. Elm o, onun ilgidi Səmərqənd, Buxara, Kiş, Qarşı, Örtübə, Xozarladək, Qatlı şəhər qəsəbilə bu. Aşındaq durub, Köyoğlu Sultan Mahmud Xanlığı köməkləşib, mağın əskər tatışının səbəbi neymikin? Sultan Mahmud Xanlı köyoğlu qılıb, atı balıb oluşqandın ki, ula şu dərəcədə yıqılışıb getgənmədə? Pərğanı gül əskər tatış təklifini qaysı burun otturub qoyğandı. Ola bundaq yaman niyyət ki, gelişdən haya qınmıqamadı. Sultan Mahmud Xanlı qar közbəgim gül öyləngəndin ki, Başqa ağçılarının hərmiqə ayaq basması bubdu, dəb anlıb idi.
qaynatı bilan kuyog'ul inoq o'ssa albatta yaxshi. Bu jannat makon qaynatam Sultan Yunusxon oliylarining orzusi edi. Lekin men ularga yotamasku. Biriga ini bo'lsam, biriga yezniman. Garchi har chiqilishini ko'nglim og'irgan bo'lsin. Ammo bu chaqqicha hech qaysi dushmanlik qarizdi bo'lib baxmadi. Bo'pti. Ularning niyati bo'lsa, lashkar tortib kelaversin. Taqdirning peshonamga bitkinini ko'rarman. Qarindoshlar dushmanlashsak, tomoshimizni yotlar ko'rdi. Belki hoyonni shular oladi. Hoyon degani foyda manfaat debdi izohat. Nima sababdan biz oq inlar o'tirsak orozilik tugamaydi? Nemishqa bir-birimizni apo qilib bir dostxon kelmaymiz? Og'am marhum qaynotamning vafotidan keyin Toshkentga lashkar tortish xayolida bo'lmagan bo'lsa, men qaynonim Sulton Mahmudxonga ko'maklashish uchun lashkar avatib Astaqal asida turg'izmagan bo'lardi. Kim bilsin, bu yaxshi niyatimni bir qism suxanchi amirlar yomonga burib Sulton Mahmudxonni kushkirtdi. Uni oqqarni farq etmay, rost yolg'onni aniqlamaylar, qarab turib lashkarlarimizni qirib etdi. Gerçi o qiynonlarimni nasihat qilishi bilan menga maktub yo'llab apu so'ragan bo'lsin. Chin yurakidan samimiyatini ifodalaganlik uchun uning aposini qabul qilgan kamdi. Aslida bo'ladigan ish bo'p bo'lgan ekan, bo'pti deb ko'nglimdan chiqarib yotsam bo'lgan ekan. Keyin og'am Toshkentga lashkar tortib kelib, qattiq yengilgandan keyin bir qancha qetim ahvol so'rab qo'yishni o'ylagan bo'lsam-u, faqatli ko'nglim tatmadi. Aslida biror parcha maktub bilan oz-to'la sovg'a salom avatib qo'ysam bo'lardi. Shuni mi qilgim kelmadi? Shu chaqda biror parcha maktub avatib qo'ygan bo'lsam, o'tirmizki orozchilik mushno bilan tugar bo'lg'aydi. Ha, mendan o'tgan taraflarim bor. Lekin ular o'zlaridan o'tgan xatoliklarni mendek o'yladimikin? Yo'q, hargiz o'ylamadi. O'ylagan bo'lsa xijil bo'lardi. Ittifoqlashib, lashkar tortishdan hoyo qilardi. Endi qanday qilsam bo'lar? Rostinlar og'ayni qarindoshlar bir-birimizga qilish yolg'onchilarmizmi? Bu yog'ining oldini olishga omon bo'lmasmi? Omon yo'q. Bo'lgandimi allaqachon kech edi. Endilikdi bo'lganda ularga maktub yo'llab qarindoshlik mehrini esiga solsam, ular meni qo'rqqan o'xshaydi deb qilish cho'qim. Og'am Sulton Mahmud Mirzini aroq salaymikin ya. Lekin hozir umumi mendan xafa. Atyozning ikkinchi xonzodasi Boy Sung'ur Mirziga qizim Malika xonzoda xonimni so'rab elchi avatganda aniq javob bermagan edi. Mendan ranjib qoldi ehtimol. Shuning uchun qayta elchi avatmadi. Xonzoda xonimni bag'im yo'q emas. Sal cho'ng bo'lib olsin deb o'ylab edim. Og'am buni xato tushundi. Endilikda uni oriq tushishga da'vat qilay desam ulgurmaydi. Badaxshonning oriq xiyli yiroq. Balkim cho'ng og'amning peldin uni xabar topgandu. Yurakida qarindoshlik mehri bo'lsa, o'zi yetib kelib qolar. Umar Shayx Mirzining chegis xiyolini shohnishiniq kirib kelgan Bekovulbek uzib qo'ydi. On hazirdim iftorni qaysi xonishning qasrida qiladi ekan? Umar Shayx Mirza damonliq javob bermay o'ylanib qoldi. Ramazon kirgandan beri zo'liq va iftorda To'qal xonishi Qorqiz Sulton begimni o'ziga hamroh qilib olgan edi. Qorqiz Sulton begim ham yosh, ham chiroyli, noz karashmilik bo'g'ashqim Umar Shayx Mirza uning alohida amroq edi. Uni xonga yiqish uchun har xil xulqlarni chiqarib turardi. Shu topda uning ko'ngli yana Qorqiz Sulton begimni tatib tursin, lekin boshqa xonishlarni ko'z oldiga keltirdi. Yana bir xonishi Fatima Sultonog'ichini darhol nazardan saqit qildi. Chunki Ramazonning xorib kuni
Ömer Şeyh Mirza ikinci xanzadısı Cahangir Mirza'nı körgüs gelip Fatime Sultan Ağıcı'nın qasırda konup qalğan idi. O xanışı Kutluq Nigar xanım bilen görüşmegine ge xeyl vaqt bop qalğanlıqını esige aldı. Şu haman köz aldığa Kutluq Nigar xanımının solğun çırayı kelip aldı. Ömer Şeyh Mirza onu Sultan Yunus Xan'da katta hükümdarının məlikisi boğalıq için de emez, ədvarlıq məlikisi Xanzadı xinim bilen söyümlük çoğun şahsadısı Babırının anısı boğalıq için mi, həm xaniş ağıcılardan bəkirək hürmətlə etdi. Hərəmliki imtiyazımı yuxarı idi. Ömer Şeyh Mirza toy tökün bəzmi baravətlərdən tatıb, ailə ziyafətlər gecə hər qandaq vaqtda Xaniş Kutluq Nigar xinimğa Allah idi hürmət göstüb, onu yeniden orun berətdi. Bıraq yakından beri Qarıgöz Sultan Begim bilen bulup getib, Kutluq Nigar xinimnin qəsirgi baranmağan idi. Enesi Sultan Mahmud xanın qılğa yüzsüzlüki, insafsızlıqdan xicil bulup, özünü məndən əb keçib yürüydü tayinliq. Qılğılıqını qılsı enesi qıldı. Enesinin günahıqı ilgiçsiz cevap qaramaz. Ya o inisi ışında kılıçını ögetmeyen dursa. Bunca hıcıl bulup özünü kaçırıp yürüyüşünü onu ima ciddi. Belkim yakında beri herimege ancı bağmaz bu kağını mini. Muş sebepten de bilip kaldım ikin. Onunsız mı derdi yet küçü ba. Hamiz Kutluq Nigar xanımğa uval kılıp koygan dek tuyguğu kep koygan Ömer Şeyh Mirza'nın yürüki içişip getdi. Xanış Kutluq Nigar xanımının qasırı iptar kılımın. Dedi Ömer Şeyh Mirza cevap kütüb durgan Bekaul Bekki qarab. On Hazretim aman boğayla. Bekaul Bek kain içilip menip çıkıp getdi. Yalğız kalgan Ömer Şeyh Mirza'nın kallısığa yani uruş vahimisi kırıp aldı. Xiyal kılgan seri Aksı bilen kaynanısının ləşkərleri hazırlı bastırıp geledigan dek tuyğu gelip tahtın azraq kımarladı. Mərğılan, İsfəranın hazırlıqları kandaqdı. Ula yol ləşkərlerinin hocama bərdaşlıq bir eləm. Çapar mənlə pərmanım yetküzü boğucu. Yol ləşkərler bastırıp kep qamıq idi. Ömer Şeyh Mirza bir tınlı ciddiyleşip kaldı. Şu tapta o Mərğılan bilen İsfere hazırlı koldan gitip kalan dek tuyğuğu kip kalan idi. Könül bir yaramlıqıdın mı, ya ki tutkan rozısının sebebidin mi aydavur tanlayları kurup getken idi. Taş gölcəki çırıldap düşkən suğu qarab, kurup getken ləvlərini yalap koydu. Pərmanlı ipmanğa çaparmenlər rastıldı keçkip qasqanda qılğılıq. Tüyüksüz kallısı kegen bir xiyaldın vücudu da gılbal ümit peyda boğan Ömer Şeyh Mirza dəs ornadın turdi. At da yerlansın. O uşağın içindən çıxıb, xas axtısı yetiləb kegen nəsillik ayğırğı çakallıq bilen mindi de udul kəptərxanısı qarab at saldı. Kəptərxana yarının livigi caylaşqan bulub, kəptərxanının astıdaki 20-30 qulaş çonqırlıqdaki yarlıqdın ekvatqan Derya suyu qarayıp görünetti. Muşi İgizlik'ten aşı çoğunqırlıqı qarğan her kandak kişinin beşi kaymay kanmaydı. Xanının tuyuqsız peyda bop qayğılıqını görgen Kaptarcı Bey bir neç hizmetkarların əgəş türgünüce paypaslap gelip salam bədi. Onun qıca axtıcı yugürüp gelip atının tızgınını tuttu. Ömer Şeyh Mirza kümüş özengegi dəstigineçe Semiz gavdesini egerden lik geri götürüp attın sakrıp çüştü de Kaptarcı Bey'nin yol başlayışını kütmeyle Kaptar Xan'a karapmadı. Kaptarcı Bey bilen nökerle arkasından ağaçtı. Xeyli yoğan, kasırdan kelişmaydıgan ordu Kaptar Xan'ısı da bir kılvatkan Nacimanlıgan Kaptarla Xan'ın könülküşlükü üçün pat-pat uçurulgandan sırt başkaları da ordu aşxanısı da kavab Şorba qatarlıq türlü xızala təyərlənətdi. Hərimdiki 7 nəfər xaniş ağıcısıdan başqa pat-pat yəngüşlünüb turuladığan sani nainiq toqallarının halıdan xəbər elib durduğan Ömer Şeyh Mirza hər günü digidə kəptər başqısı istimal qılatdı. Kəptərxanadaki bu kəptərlərinin xanının könlünü eciz,
başqalar bilan xonun bədənini quvvətləşdən başqa, yana İraq yaxındakı şəhər vilayətlərinin əmir bəylərinə xəbər fərman yetkizishdən ibarət mühim vəzifəsi var idi. Şu səbəbdən kəptərlər, oyuncu kəptərlər, göz kəptərləri və xəbərçi kəptərlər də üç bölükə ayrılıb yığılatdı. Hər qaysı bölükdə kəptərlərə qaraydığan məxsus xidmətkarlar var idi. Ömər Şeyx Mirza Udul xəbərçi kəptərlər xanasına qaratmandı. Marg'ilon, Qo'qon, Isfaraga uchirgan kaptarlarni tutib chiq. Dedi u yanada nima qilishni bilmay tamtirab turgan kaptarchi bekka qarab. Kaptarchi bek xizmatkorlar bilan xon buyurgan kaptarlarni tutib chiqqicha yanadagi sarmoshiga qisqa qilib ish parchi farmon yozdirdi-da. Nech qilib yo'galgan olqandak cho'ngloqdagi qog'ozlarni nafis yasalgan qo'shiq dastisidek to'mliqdagi kichik ko'n qopqa silib, kaptarlarning putiga abjillik bilan tangdi. U kaptarlarni o'z qo'li bilan uchirish uchun kaptarxonaning uyisiga qo'yilgan shotiga qarab mangdi. Shotining vaqtnisi uning semiz bastini ko'tarmay xirslaytdi. U o'zidagi odam bo'yi egizlikdagi naqshli qog'ozlarni donlayotgan kaptarlarga qarab qo'yib, kaptarchi begning qo'lidan marg'ilonga uchirgan kaptarni oldi. Şu haman yarının tegidin anlanğan güldür kılğan avaz bilen tan kaptarxana yengil təvrgendek boldi. Ha, Seyhun deryası kegen kelkin keçidin beri başkıcı ulğuyup qalğan bulup, kırgaqlarını kuulap burup, kınını kenaydı batatdi. Bayık avaz, derya kınığı patmağan kelkin suyunun kuulışıdın örülüp düşken yarlıqdaki laylatqılarının avazı idi. Ətgəndən beri muşındaq silkiniş, təvrinişini bir qanç qetim səzgən kəptərxanı xizmətkarlarının çırayını əndişi çulğuvağan idi. Lekin ula bu əndişlərini qapqını türüb durğan xanğı etişqi peytən almadı. Ulanın əndişi asassız əməs idi. Yarının levəgi caylaşqan kəptərxanının astını bəngvaş kəlgünsüyü yalab, qoğulab iqtivat atdı. Amma bar əsyadi, Көз алдыдегі болғысы жаңды қалған Өмір Шейх Мырза бұл сілкінішке анч пәрва қылып кетмеді. О, авал мәрғыланғы ұчыдыған, андың қоқанғы ұчыдыған кәптерләні қойып әтті. Шотапта, қолыда Исфәрәгі ұчыдыған кәптерлі қаған еді. Пайпақлық пақы көз кәптер, олы қандық бір хәуіптін сәзгендек, ұчысқы олдырап тіпірлайды. Ömər Şeyx Mirza olduğu iki qadam yenib, öğüzünün levigə gəldi də, ixtiyarsız, pəskə, köz yetküsüz çonqurluqda iqivatqan dəryağı qardı. Layqılab iqivatqan gilirən dərya suyu qoyas nurda qızğuş paqıraydı. Ağam bilən qeyninim qeyrindaşlıq mehirgi rayı qımısa, mən mi rayı qılmaymən? Təvəyimgi qadam besik peytinğan dəskərlərinin qeynini, Әні ашы дәрия сүйдек аққызып, пәрғаны бағдысығы ішкенде аяқ бесіқі жүрәт қыланмас қылып еді мән. Өмір Шейх Мирза пұғанлық бір ұқтады беліп, қолыдығы кәптеріне бешіден егес көтіріп тұрып, бармақларын аста бошатты. Тұтқынлықтың бошанған кәптер әркен қанат қаққын ічі көк пәрваз қылды. Дәл шу дақиғыда, ерінің тегідін гүлдөр қылған мудхиш аваз яны аңлады. Үшпу аваз білен таң кәптарғана дәсләп еңгіл, кейін қаттық тәуренді. Ашы тәуреніш білен таң Өмір Шейх Мирзаның юргімі вәхимілік жығылды ди. О, кәптарғанының сылкініші білен олдығы мөдіріп кеткен еді. Таң пунғыны сақлаш үшін егізгі сұнған қолыны арван-сарван қылып пұланлады. Ha, Ömər Şeyx Mirza semiz kilansız bəstini ruslap boğaca kəptərxana texi mübəqqin qaydı da güldürğalab qılğan avaz bilən tan aval Ömər Şeyx Mirza keyin kəptərxana yarğı qarab qoladı. Özdəki kəptərçi bəy nökər mulazımlarının can açıqda toğılğan içinişlik nalısı dəqiq içi də havağı sınıb kətdi. Hürmetlik anlıqçılar, bugün kitabını muşiyagic oku berey, köngül koyup anlıqınınlağı rahmet,
Xeyr xoş, aman boğay sizlə.